Salam əziz ve hörmətli sosial şəbəkə iştirakçıları ve Azərbaycan xalqımız. Bu günləri istəməzdim ki, bəzi məsələyə toxunum. Amma bir çox dostlar xahiş elədilər ki, bir çox yoldaşlar xahiş elədilər ki, bu məsələ haqqında mən danışmayım. Amma danışmamaq mümkün deyil, deməmək mümkün deyil. Bu mütləq şəkildə deyilməlidir. Çünki Azərbaycan xalqını satmaq olmaz, Azərbaycan xalqına xəyanət etmək olmaz, Azərbaycan dövlətinə xəyanət etmək olmaz, Azərbaycan Ali Baş Komandanına xəyanət etmək olmaz və bu yüzdən dolayı da bu canlı yayımı ilə yolda gedərək mən bunu açmaq məcburiyyətində qaldım və birinci bütün dostlardan xahiş edirəm ki, bu canlı yayımımızı paylaşın, qoy xalqımız, ictimaiyyət nümayəndələri, siyasilər, din insanları, din adamları, hər kəs məlumatlı olsun. Təsəvvür edin, müharibə dövründən əvvəl və müharibə dövründən sonra da Azərbaycana qardaş ölkələri hər kəs tanıdı, bildi. Və Azərbaycanın dövlət siyasəti, hər bir Azərbaycan xalqı, hər bir vətəndaşı bunu başa düşdülər ki, Ali Baş Komandanımızın dövlət siyasəti hansı yöndə gedir? Bir mənalı şəkildə siyasət yürüdülür. İki tirəli, iki fikirli və yaxud da ki, dini dövlət məsələlərinə qatmaq qəti qadağandır. Olmaz. Bir mənalı şəkildə yanlışdır. Və mən bu günləri həmin Qafqazın şeyxi Allah Şükür Paşazadənin fikirlərinə görə Milli Fədalər Hərəkatı tərəfindən və mən sədr olmaq şərti ilə də, yəni buna qərar vermişdik. Qafqaz Müsəlmənlər İdarəsinin qarşısında aksiya keçirdəcəydik və öz bəyanatımızı Qafqaz Müsəlmənlər İdarəsinin şeyxi Şeyx Üslam Allah Şükür Paşazadəyə təqdim edəcəydik. Lakin biz dövlətimizə sayğımızdan dolayı, bizim dövlətə sevgimizdən dolayı bu məsələlərə belə deyək, təxirə saldıq bu məsələləri. Saxladıq növbəti günlərə, növbəti vaxtlara. Çünki dövlətimizin bugünkü günü güc strukturları ən çətin məqamlarda işləyirlər, ən çətin zamanda işləyirlər. Bu dəqiqə dövlətimizə xarici baskılar yüksəkdir. Xarici dövlətlərin baskıları lap yüksəkdir. O yüzdən dolayı da bu məsələlərə biz real olaraq öz etirazımızı həmin yerindəcə bildirmədik. Lakin yenə də bizim təsəlli mənbəyimiz, bizim ürəyimizə su səpiləcək bir sözlərimizi deməyimiz bizə hardasa müəyyən bir təsəlli verəcəkdir və xalqımız da biləcəkdir. Bu günləri həssas məqamda, həssas dönəmdə heç bir dövlət rəsmisi, heç bir siyasi rəsmilər heç bir halda dinlə bağlı heç bir fikir bildirməyiblər. Amma bizim Allah Şükür Paşazadə dinimizi gətirib dövlət siyasətinə qarışdırır. Bütün Azərbaycanda siyasi fəaliyyəti olmayan, lakin bütün dindarları həmin o siyasi məsələlərə qatırlar. Bu günləri dövlətini savunan hər bir vətəndaş radikal İran aşiqlərinin əlində qalıblar, təhqirə məruz qalıblar. Məyər biz dövlət sevdalılarını, məyər biz dövləti savunan insanlar, Azərbaycanın sadə vətəndaşları müxalifət tərəfindən azmı söylürdü ki, bir də İran aşiqləri, İran mollaları tərəfindən söyüş terroruna məruz qalsınlar. Hörmətli şeyx, hörmətli şeyx, siz nə düşünmüsünüz, nə plan qurmuşsunuz, hansı siyasətdən danışırsınız siz? Məyər Azərbaycanın torpaqları, işğaldan azad olunmuş Şuşa, İranın mı ərazisiydi, İranın mı torpağıydı ki, İranın Xomneyisi, ağası, mollası Azərbaycan torpaqlarına fətva versin? Məyər o fətvada siz haradaydınız? Şəhidlərimizi bastırılanda, torpağa tapışırılanda siz haradaydınız, hörmətli şeyx? Niyə çəkilib kənarda oturmuşdunuz? Siz elə düşünməyin ki,
Siz bu dövlət üçün nələr etmişsiniz? Bütün dövlətə xidmət edən insanlar, canından keçən insanlar bugün ağızlarına su alıb oturublar. Sizin kimi insanların əlindən. Bu nə təfəkkürdür, bu nə anlayışdır? Siz niyə dini gətirib dövlət siyasətinə qarışdırırsınız? Əgər İrana qarşı hər hansısa bir mövqe olsa, İrana qarşı hər hansısa bir fikir dəli sürülsə, onu dövlətimizin rəsmləri deyəcəkdir. Onu Ali Başkomandanımız deyəcəkdir. Siz burada bəhbəhlə İran mollasının Azərbaycan torpaqlarına fətva verdiyini deyirsiniz. Qələbəmizdə onların böyük əməyi olduğunu deyirsiniz. Məyər Azərbaycan xalqı səfərbərlik yollanda İran prezidentimin əli ilə səfərbərlik oldu. Azərbaycan xalqının öz prezidenti tərəfindən səfərbərlik olundu. Ali başkomandanımız o səfərbərliyi verdi. Sizin İran xomneyiniz yox, ağanız yox, mollanız yox. Onu bizim prezident verdi. Və Azərbaycanın mərd qeyrətli iki doğulları sinəsini verdi qabağa, canını verdi. Hər şeyini verdi bu torpaq uğrunda. Bugün İranı gətirib bizim qələbəmizə şərik edirsiniz. Niyə? Siz kimsiniz? Dinsizsə, din adamısınızsa, gedin məscidlərdə azanları bərpa eləyin. Məscidlərdə fətvaları verin, xütbələri verin. İnsanları namaza dəvət edin. Siz kimsiz dövlət işinə qarışırsınız? Kimsiz dövlət siyasətinə qarışırsınız? Şəxsən mən bütün vətənpərvərlərin adından, şəxsən mən bütün dövlətə canını, qanını vermiş insanların adından danışıram mən bunu. Siz nəyə görə Azərbaycanı sevən qəlbən milli insanları İran aşıqlərinin, İran küçüklərinin ayağına verirsiniz? Niyə? Siz özünüz də mora aşıqısınız? Bu dövlətə xidmət aparmaq istəmirsiniz siz? Nə üçün? Çünki siz milli deyilsiniz. Əgər siz milli olsaydınız, bütün din xadimlərini Azərbaycan maraqlarına xidmətə dəvət edərdiniz. Amma siz başqa dövlətlərin marağına xidmət aparırsınız. Siz Allah adamısınız dediyinizə görə, siz din adamısınız dediyinizə görə, amma siz dini, Allahlığı qatmışsınız dövlətə. Bugün Türkiyənin dövlət siyasətində hər kəs görür ki, müstəqil dövləti, Türk dövlətini və Türkün liderliyini əldə saxlamaq üçün bu günləri Türk siyasətində öz balalarını, öz evlatlarını belə dövlət naminə qurban verirlər. Amma siz öz monopoliyanızda olan biznes şəbəkələrini qorumaqdan ötəri İrana tərəf müəyyən bir manipulyasiya aparırsınız. Məyər sizin bu çıxışınız bu dövləti, Ali Başkomandanı yerə vurmaq deyilmi? Bu dövləti, bu xalqı Ali Başkomandanı satmaq deyilmi? Bu satmaqdır, xəyanətdir. İki kəlmə Şeyx Süleymanla Şükür Paşazadə haqqında nəsə deyən kimi. Öz dostlarım da belə qalxıb mənə deyirlər ki,